Deməli, Mişnili dostumuz Arif müəllim yanıq nə? Yanıq düzün dərəsindən su doldurur. Həmişə kəndində kəsəyində Arif müəllim. Bura? Əsədlərin çəpəri. Bura haradır? Kimin? Abi Həyat. Abi Həyat. Abi Həyat və Maral bacılarının bostanı olub burada. Baxarıq. Bax, beləcə öz kəndində Arif müəllim su doldurur aparmağa görə. Ona kömək eləyəndə bizim igidlərimizdir. Hərbiçilərimizdir. Allah canlarını sağ eləsin. Zəhmətimizi çox çəkdilər. Üstəlik, hələ bizə işdə gücdə də kömək eləyirlər.